Bilirəm ki, sözü Azərə vermək istəyərəm. Sadəcə olaraq Azər özü özünü təqdim etsin, etməsin bilmirəm. Bəlkə Azər bəylə uğur düsturu. Elə Azər deyinən ki, özümlə bərabər uğur düsturunu sizə təqdim edirəm. Azər həmişə bizə maraqlı, uğurlu insanların həyatından maraqlı məqamları çatdırır öz uğur düsturunda. Bu səfər isə Azərin qonağı isə Faiq Hüsəcəddinovdur. Gəlin elə birlikdə xalq artistimiz Faiq Hüsəcəddinovun uğur düsturunu Azərin təqdimatında izləyək. Bugün OEN Azərbaycanda, uğrun düsturunda elə bir insan bizim qonağımızdır ki, onun sənətinə həqiqətən də söz ola bilməz. O, Azərbaycan musiqisində öz imzası olan bəstəkar Faiq Hüsəcəddinovdur. Faiq müəllim, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Yaradıcı insanın öz dəstəxətli olmuyor. Ağıllı adam gözəl musiqi yazır. Bəs Azərbaycan Respublikasının xalq artisti Faiq Hüsəcəddinov nə dərəcədə həssasdır? Yaradıcı insandır. Rejissordur, senaristdir, tənqidçidir, bəstəkardır, musiqidir. O, təbii ki, digər insanlarda biraz da həssas olmalıdır, hər şeyə fikir verməlidir, daha da tez başa düşməlidir. Bizim görkəmli bəstəkarımızın Vasif adı bizə alıdır. Bir günə bu kişi də gedir, bir qeyri, ayrı bir bəstəkarla, ikisi də xalq artistidir. Vasif müəllim namusu salamlaşır, deyir, Vasif, nə oldu, sən də xalq artistin, mən xalq artistin. Bu, niyə üçün mənlə bu simfoniya yazır? Deyir, mən xalqın artistiyəm. Mahlarınızla böyüyən insanlar var. Bir çox sənətkarların repertuarlarında dəyişiklik məsələ sizin yazdığınız bəstələrdən başladı. Necə ki, onlar inkişaf elədilər həqiqətən. Bu bir reallıqdır. Mənim yadıma düşür o səhnə Rəşid Beybutov. Gəlmişəm, vermişəm musiqi, fit çala-çala gedir, sözə baxır. Deyir ki, hardan uğramışam, mən də cavan oğlanım deyə. Deyim, Rəşid Mücizcik, hal da öyrə uğramamışam. Yox, sən uğramışsan, sən belə şey yaza bilməzdin. Dediyim odur ki, bax, o şiçə Rəşid müəllimi tutdu bu musiqi. Məsələn, Zeynəb xanı zəng elədim, gəldim övündə, məşq elədi, iş çaldım, Şövkət xanımla. Sular gül olanda, ürəklərmə qoşanda, sanki dünya birləşir, könüllər qovuşanda. Piyano ilə tək qaldığınız zaman nə düşünürsünüz? Mən yazıcılıq o məqamlarda təbii ki, öz işimdən çıxıram. Mən Vətən Balladası yazmışdım. O çox gözəldi, həqiqətən də. Bilirsiniz, orada bir şəkil var idi. Oğlan, o Azərbaycanın 93-cü ildə Ulu Öndərimizin Azərbaycanın gəliyi. Azərbaycan çox bir çətin bir zamanlar idi. Və orada bir oğlan var idi 15 yaşında, o tütək satırdı. O gəlir bir idarənin yanında, oradan çıxır adam deyir ki, hansı tütək yaxşıdır, deyir. Deyir, mən pulu verirəm, sənə bağışlayıram bunu. Bu tütəklə eləyə-eləyə düşür, qoşa gedir qız qalası tərəfə, orada Heydər Əliyevin maşını gəlir, onların gözləri görüşür. Yəni, Azərbaycanın alıydı. O, Ulu Öndərimizin rolündə Aleksandr Baluyev, məşhur Rus aktyoru oynayırdı və mənə rejissor belə bir dedi ki, mənə burada bir musiqi lazım. Dedim, kofi veririz, qapını bağlayırız. Mən getdim özümə, mən inanız mənə, ben o şəkildə qoydum bu Peter'ın yerinə. O yüzümdən yaş gələ-gələ mən bunu yedim. 40 dəqiqədən sonra orada piyano idi, orada yazdım piyano. Startı verdim, kadrları verdilər, bir qrup başladılar olmaq. Keçmişə baxmağı sevmirsiniz, yoxsa keçmişdən qalan nəsə var o sizə? Ümumiyyətlə keçmişə baxmaq lazımdır, irəliyə baxmaq lazımdır. Keçmiş getdi, o bir qaldı bir yadgər kimi yaddaş. Mənə ən əziz olan həyatda təbii ki, mənim anamdır. Onu yada salmaq üçün mənəcəm, hərdən bir yadına salıram. Özdə o qədər böyük bir sevgi ilə, böyük məhəbbətlə onu yada salmaq. Baxtiyar Vahabzadə deyib, sevinc dağına çıxsan, sanma ki, xoşbaxsın. Bir günləri ağlayacaqsın güldüyün qədər. Həyat ölçülür. Bu məncə Sənd Universitetində oxuyanda 4-cü kursda siz bizə dərs deyirdiniz. Rejissorun bəstəkarla işindən. Elə onda da bir çox söhbətləriniz olurdu. Həqiqətən də hamımız yadımdadır ki, sizi dərsinizə bütün patok olaraq, qrup olaraq hər kəs daxil olurdu, hər kəs dinləyirdi. Və bu arada bu kitabdan da istəyərdim bir balaca danışaq. Mənim kitabım çıxıb, kino və teatr sahəsində bəstəkar və rejissorun yazılışı. Fən olaraq çox maraqlı bir fən. Amma hansısa rejissor, hansısa bəstəkarla danışanda bu onların çox bağlı bir söhbət olur.
ya da rejissorla operatorun söhbəti çox bağlı olur. Faiq Sücətdinov necə düşünür ümumiyyətlə? Özünün ən şedevr əsəri hansıdır? Hər bir yaradıcı insan bir şedevr olmamalıdır. Hər dəfə oturmalıdır və şedevr yazmalıdır. Bax, onu qoymalıdır qabağına. Sizə üç isim deyəcəm. Rəşid Behbudov qarşınıza çıxsaydı, nə deyərdiniz? Mən onu deyərdim ki, yerin görünür Rəşid mənim. İlhan Əquliyeva. Tez getdim aramızda. Brilliant Dadaşova. Brilliant Dadaşova gələcəkdim, son zamanlar nəsə yavaşlamışam. Həyatda uğur əldə etməyin aşarı, uğurun düsturu nədir sizcə? Təbii ki, zəhmət. Və mübariz olmaq? Mübariz. Vətəni sevmək lazımdır. Öz sənətini sevmək lazımdır. Böyükləri sevmək lazımdır. Bugünkü söhbətimizdən necə razı qaldınız mı? Mənə çox xoş oldu, mən təşəkkür edirəm. Mən sizə minnətdarım. Təşəkkürlər, çox sağ olun. Dəyərli tamaşaçılar, növbəti uğur düsturunda yenidən görüşərik. Özünüzə yaxşı baxın.